Kaldırdım tabutu bayrağı. Kitabede görüm tuttular elimden. Necə getdim mən o tabuta? Vallahi canı heç özüm də bilmədim. Nə gördüm? Zavidin tabutu başında. 5 yaşı vardı onda. Onu mən başımda ləyəndə götürdüm. Dedim, ayağına daş dəyməsin, tikan batmasın. Amma bala ermənilərin qolu qurusun. Bilmədim Cavidi harasını vurdular, yaraladılar Cavidi. Idi çıxıb bu kənddən Cavid, 16 idi vətənə xidmət eləyib. Ayın 9-u danışır məndən, özü də mənə danışır, deyib anana rahat olma, hər şey yaxşıdır, amma dua eləyin. Cavidin tabutu həyata gələndə mən bilmişim balacanı. Mənə demədilər, hamısı bilirmiş, bir dənə mən bilmişim. Dedi ana saat, səhər saat 3-ə, 4-ə o da bilməymiş. Səni mən Cavidinə danışdırarım. Balacanı bir dəfə hay çıxdı, yalan oldu. İcradan gəldilər, dedilər ana yalandı da, yəni olsa biz bilərik, inandım. Düşdüm həyətə, gördüm yolda nə qədər adam var. Böyük oğlana dedim, İlçin, onlar nə üçün oturub orada? Dedi, ana yol təmizdilər. Dedim, hədə hələ gedim soruşum, balacanı bilməydim, Allah and olsun. Çıxam ki, uşaqlardan soruşam, tutdu qolumdan. Dedi, ana bilmək istəyirsən, Cavid yaralanıb, seyxun altına, burada seyx var, yolun. Onun altından gətirirlər. Ədə dedim, İlçin yaralını Bakıdan buraya gətirərlər. Həyata gələndə bilmişəm, balacan, bilməmişəm. Elə qaldırdım ki, tabutu bayrağı, görüm Cavidi tutdular mənim qollarımdan, götürdülər, tez götürdülər. İç həyətdə 10 dəqiqə qalmadı. Yolda çatdım tabutu, dedim, başıma qoyun. 5 yaşında da onun... Götürmüşəm başımda, tabutunda başımda aparım. Belə, son mənzilə Cavidi öz başımda apardım. Hər gün ağlamasam, ürəyim sakit olmaz, hər gün çıxaram buraya. Onları şəhidlərin hamısı Cavidən, onları ayırmərəm, onlar da mənim balalarımdır, onlar da şəhid olub. Silərəm, təmizləyərəm, öpərəm hamısının şəkillərini, gələrəm balacanı. Cavid, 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 anan qurban, qalab, anan qurban gözlərlə, Cavid. Şəhid anası həm şərəflidir, həm də çətindir. Bütün şəhid analarına demək istəyəm ki, bizim belə gözəl övladlarımız olub, vətənpərvər oğullarımız olub. Onların qanı bahasına alınıb bu torpaqlar, başlarını dik tutsunlar.